Mr. Satter, you are a long time. Siz uzun müddət Rusiya üzrə ekspert olmuşsunuz və Vladimir Putin hökumətinin idarəçiliyi altında baş verən hüquq pozuntuları, aqressiv xarici siyasət haqqında tənqidi yazılar yazmışsınız. Rusiyanın Krıma hərbi müdaxiləsi sizi təəccübləndirdimi? Was it a surprise for you? I can't say it was terribly surprising because the events in Ukraine are very. Deyə bilmərəm ki, Ukraynada baş verənlər məni bir elə çox heyrətləndirdi. Belə ki, Ukraynada hakimiyyətdə olmuş kriminal oliqarxiya Rusiyanı hazırda idarə edən kriminal oliqarxiyaya çox oxşardır. Rusiya rəsmiləri qonşu ölkədə xalq inqilabı, anti-kriminal inqilab görmək istəmirlər. Çünki bu olay Rus xalqının özü üçün bir örnək ola bilər. That the Russian authorities want to see in a neighboring country because it can serve as an example to the Russian people themselves. What is Vladimir Putin trying to achieve? Prezident Vladimir Putin Krımı ilhaq etməklə nəyə nail olmaq istəyir? Bu addımın siyasi yaxud iqtisadi dividendləri hansılardır? Economic dividends out of this endeavor? Well, he will definitely for at least in the short run consolidate. Qısa dönəmdə Putin Rus ictimaiyyətinin dəstəyini qazanmağa çalışır. Ona görə də o Krımı zəbt etməkdə maraqlıdır. Hər halda Rusiya ərazi baxımından korluq çəkmir. Amma bu növ hərəkətlər Rus ictimaiyyəti arasında populyardır. Məsələn, 2008-ci ildə Rusiya Gürcüstanı zəbt edəndə o vaxtki prezident Dmitri Medvedevin reytinqləri xeyli yüksəlmişdi. Bu rejimi gücləndirməyin yollarından biridir. Bu son bir neçə ildə sabiq Sovet məkanında ikinci belə hərbi müdaxilədir. Sizcə, sabiq Sovet Respublikalarında narahatlığa ciddi əsas varmı? Is there a strong reason for them to be concerned about what's taking place? To a certain extent for the Baltic Republics. Müəyyən mənada Baltikyan Respublikalar NATO-ya daxil olmaqla bu problemi həll ediblər. Amma oxşar imtiyaza malik olmayan ölkələr üçün bu problemdir. Məsələn, Qazaxıstanın şimalında ruslar məskunlaşıb. Sabah Rusiyanın şimali Qazaxıstana girib, orada referendum keçirib, həmin ərazini ilhaq etməyəcəyinə kim zəmanət verə bilər? Bu prezident sabiq Sovet Respublikaları, o cümlədən Rusiyanın özü üçün çox təhlükəlidir. Əgər Rusiya belə davrana bilərsə, onda niyə Çin uzaq şərqdə Çinli azlığı qorumaq üçün Rusiyaya hərbi müdaxilə etməsin? Is concerned about the treatment of the Chinese minority in the Russian Far East. Mr. Satter, are we on the cusp of a second? Biz 2-ci dünya müharibəsinin astanasındayıqmı? Baş verənlər ABŞ-Rusiya münasibətlərinə necə təsir göstərəcək? Well, it can only make them worse. I mean, we have the precedent of the invasion of Afghanistan. Now, that was Əlbəttə ki, münasibətlər yalnız pisləşə bilər. Ortada Əfqanistanın işğalı kimi bir prezident var. Həmin vaxt baş vermiş hərbi müdaxilədə insanlar ölmüşdü. Bu münasibətləri xeyli soyutdu. Həmin müdaxilənin ardınca ABŞ sərt sanksiyalar qəbul etdi. Rusiyaya taxıl satışı dayandırıldı. Amerika idmançıları 1980-ci il Olimpiya oyunlarına qatılmadılar. Hesab edirəm ki, Ukrayna suverenliyinə təcavüz, Ukrayna torpaqlarından bir parça qoparmaq cəhdi münasibətlərə hökmən mənfi təsir göstərəcək. Will definitely have a detrimental effect on relations. A little bit of a historical perspective. How do the actions of Vladimir Putin Bir az da tarixdən danışaq. Sizcə Rusiya prezidenti Vladimir Putinin davranışı müasir Rusiya tarixində rəhbərlərin davranışlarına nə dərəcədə uyğun gəlir? Say throughout modern history. Well, it's consistent with the way they've behaved. They are always Onun davranışı öz sələflərinin davranışı ilə üst-üstə düşür. Onlar həmişə başqa ölkələri xilas etmək üçün onları zəbt edirlər. They invaded the Czechoslovakia for the same reason, Afghanistan. Ruslar bunu Macaristanda, Çexoslovakiyada etdilər. Onlar Əfqanistanı xarici qüvvələrdən qorumaq üçün zəbt etmişlər. Halbuki xarici qüvvə elə onların özləri idi. Onlar Osetiyanı Gürcüstandan xilas etdilər. İndi də Krımı Ukraynalılardan. Halbuki rusların təxəyyülündən başqa heç yerdə Krımda rusların hüquqlarının pozulmasına dair dəlil yoxdur. Rusiya daim sərhədlərini genişləndirmək üçün bu bəhanədən istifadə edib. Has used historically in situations when it felt it was in its interest to expand.